kanala abunə olmağı və bildirişləri açmağı unutma. Çox babat görünür. Üçümüz də kostyumda belə səliqəli insanlar kimi elə bil səfir idi. Kimi? Əslində elə deyil. Allah, qırmızı evə gedib yemək yer deyə, burada gəmi oradaymış. Hə, iki mərtəbəli gəmini kimdir gedən mənasız. İndiyənə kimi ən mənasız ağac sərfiyyatı idi bilət o ağac. Nə? Dedim, ciddi bir şey olacaq, daha sürətli olacaq. Nah! Gəmi sürməyi öyrənənə qədər... Amma çox kayf görünür. Gəl, hə. Çox kayf görünür. Yataq, elə bil, hansısa ölkə bizi göndərib bu adaya səfir kimi. Biz... ISO. Gələm, bizə dəqiqə, bizə dəqiqə, bizə dəqiqə. Deməli. Amma mən onları evdə oturub baxacam, eh? Lunch with Megan. Oo, həqiqətə az etmək şey, lunch with Megan. Görürsən məndən. Gözə baxım. Yox. Siz baxsız kasetlərə. Yox, görüm. Görmüşsən, hə? Yox. Buram girəmi haradır? Gəl, gəl, bura. Hə, nəsə kaset deyirdiniz, nə olur? Sür, brad, sür. Axırda gələn sürürdüm. Gözə... Uşaqlar, kim acdı? Yed, apla. Onda sana bir dənəsi qoymuşam. Abilə, suyun altına düşdüm. Abilə. Niyə? Əti yiyə, suyun altına düşdüm. Saxlamalıydın deyəsən. Əti yedim, yox, saxladım. Əti yedim, suyun altına düşdüm. Hədə saxlayıb yeməliydin deyəsən. Gözə sürmə, hara sürürsən? Ay, qalxamıram, gözdə görürüm, bu nədir? Yanırsan sən, hə. Hoppamağı unutdum. Problem, problem. Ay, dayan, sahilə çıx, hə, sahilə çıx, mən hoppamağı unutdum. Hə. O qədər mağara... Ay bilə, mən gəmdə duramıram. Məndə də o problemdir də. Yox, elə yox. Buna bax, gəmini sahilə gətir. Bilə, yeni gəmi tikməli olacaq. Mən bu gəmdə baqa düşdüm. Buna bax. Getdi bax suyun altına. Aman yanırsan, ha. Məndə də bilsən nə problemdir. Bu şeydir, nədir? Sürəndə mən yəsə sürtüb gedirəm sırazı. Ə, az qalıb onsa, gəlin. O olur, o olur. O normaldır. Milət az qalıb, bir də yeri yoxdur, gəlin. Bir də görürəm gəmin üzə. Ə, mənasız idi, ə. Nəpis baqa düşdüm, ə. Bir də yemək yeməyəcəm gəmin üstündə. Ə, burada da gəmilərimiz olmalıydı, ə. Olmalıdır, hə, düzəyirsən. Atağa, gəddiyimiz hər yerdə onsa gəmi saxlayırıq. Hətta lazımsız, lazımlı, lazımsız hər yerdə. Ayda, ümid edirəm ki, su var burada. Gəmidə var. Hə, o qabı deyil. İnşallah. Hoppan deyil birbaşa. Gəmi... Mənsiz qapını açana söymüşəm. Hə, okey. Uy, akula, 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 akula. Üstümə gəlir. Qayt, qayt, maq, qayt. Gəmi lazım idi, sötk eləmi? Babaşa, babaşa, bax. Sürətinə bax, babaşın. Yəni, Akulanın adama hücum elədiyi videoyu baxmışam, ona görə. Babamaq gəlsin. Gələ mən qalanındayım. Ay, sal, gəlin. Üçümüz də dayanaq elə. Nəhayət, ətağa beylər, düşünün. Əfsanəvi moment. Sən zən çıxar rezervi, çox pis görsənmişsin. Elə, gözlə, elə bir çıxarmışam. Hə, bəylər, əfsanəvi moment, Mak orada zircibili qurdalamasa. Hə, bizə də gəl, hə, nə. Sücret xəttini davam elətdiririk. Bə, burada bizim gizlimlənə yerimiz var. Key kart götürmüşük. İndi gəl yatmağa. Bura, qabağımda dayandı, Mak. Key kartı necə götürürlər əlinə? Deyək, bu heç şübə, nə almaq lazımdır? Key kartı necə götürürlər, Burad, əlinə? Burad. Hə, xana. Bir şey deyim, açılmır. Biləncə, çəkil, baxın məndə. Ətə, bu keykart deyil, ikinci keykart lazımdır. Aa, ikincisi də varmış. Mə bu qapıya.
didn't understand anything. Burad, bax, burada qapı görürsən, bu qapını şeylə açmaq olur, kodla. Hə. Kartla. Hə. Yəni biz də bayaqdan deyirik ki, səncə görəm bu kartda nə var? Bu otaqda nə var? Hə, o hə? Hə, o da bu deyilmiş, ikincisi lazımmış. Gör nə əkmişəm, ha, indi yadıma düşdü. Ay, bülə, bir dənə su yox deyib, bülə, bir dənə su yox. Amma çünki quruyur, götürmədikcə quruyur. Ona bax, bir dənə bura gəl, bax, bunu əkmişəm, sizə göstərim. Yox, ey, görmüşəm, amma bunları görmüşəm. Buna bax, ay, alı, yetişib, oyyy. Var toxumun ək. Sən öləməli başdı özdə, məndə aloe toxumudur. Məndə də var idi. O sarlardan biridir. Bax, 3 dənə sarı görürsən. Hə, davay, da onu ged o sarıyə tərəf, sahillə. Aa, onu... gedək ona götürək, zarafatsız. Gedək də gedək onu götürək, onu da şey eləyək. Amma belə baxanda bizə nə qalıb? Bizə bir dənə şey, chain saw tapmağa qalıb. Crossbolt hardadır, belə təxmin edə bilmirəm. Mən sənə bir şey deyim, biz təmiz deyirəm, bu şəkildə oyunu bitirə bilərik. Key kart lazımdır bizə. Yəni, yox, bu key kart yox, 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 bizə 2 dənə şey lazımdır. Birə, bir, Mag üçün Rebreezer lazımdır. İki, şey lazımdır, dağlara dırmaşmaq üçün o dəmirlər. Hə, sağ ol, hə, bir də onun. Dırmaq nədir? Dırmıqlar belə lazımdır bizə. 2 dənə dırmığı götürürük. Dırmığı götürən kimi oyunu qutaraq. Ay, sağ ol, dırmığı tapırıq. Amma chainsaw da tapmaq istəyirəm. Chainsaw-u tapaq, Mag üçün Rebreezer götürək. Mən də qayıt şey tapmaq istəyirəm, o kartı. Arvadın qızılı kartı. Bax, evin içində ki, bura krokodil baş var, görsən yanında, nəysə. Bax, bura bizim partlayıcı xüsusi stendimizdir. Burada da bilsəm nə stendidir. Bu mağazanın kənarında olur. Yoxundu götür, varındı qoy. Bu da onlardan biridir. Qoyum? Hər şey boş ver, uğraşdı. Gəl katapult var, buna bax. Katapultamız da var, hə. Bir dəqiqə şey, bir şey yadıma düşdü. Babaş nə vaxtsa demişdi ki, pul lazım olacaq, çünki kofe maşını tapacaq sonra. O qızı tapa, o oyunun axırındadır, oyunun. Bax, bu da bizim şeyimizdir, katapultamızdır. Məni niyə vurursan ayaqdır? Təpir var. Aa, yaxşı qırdız bunu, gözlüyün. Su dolduraq. Aa, qapıda qonaqlarımız var, qarşılayın. Bey, hoş gəlibsiniz. Gözəcədə sümük lazım. Krokodillər qoruyur ətağa bizi, qoymurlar gəlsin. Sən o, krokodil yerini elə belə heç seçməmişik. Əslində atıf seçmişik. Bizdə, bəlkə... Aa, bu nədir, durduq yerdə spawn olurlar krokodillər. Hə, zordur da, lazımdır bizə. Görmüsən, krokodillər bizim tərəfdədir, görmüsən. Tak, tape, Megan's arrival. Seçirik. Megan yoxdan gəlir, fıçı fıçı fıçı. Tak, gözdə. Budur, bir də kaseti birləşdirirəm, combine. Başlayaq. Qaçma! Mən bir dənə sual verir, Megan nəyi tazıb bura gəlir? Amma Megan xəstədir. Aha, ölümcül xəstədir. Gözdə görürüm, dayan, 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 baxıram az-az. Ola bilməyəsən, onlar çatanda bilinir. Ay, Megan xəstə... Aha. Kim nətkir burada? Aha! Aha, Megan burada su durğa tutub. Qudurdu, onu o videoya baxmamışam. Aha, Megan su durğa tutdu, başqa iş nə eləmədi. Side effect. Aha, Armsinin qatışı, ən maraqlısı budur. Haa, Megan su... Yəni çünki öldü. Qollu qaçdı. Aa, bu bizim oğlumuz. Siz kameranı hardan aldınız? Qollu qaçdı. Aa, oğlumuzu öldürdülər. Məzələn sən. Nə oğlu, hə? Oğlumuz var, məndə oğlumuzun teypi var, öldürürlər. Maver, baxım. Ə, şeydir, o sənin sudurqa tutdu dediyindir. Qız deyil, bizim oğlumuzdur. Yox, o qızdır. O bizim oğlandır. Yox, yox, yox. O bizim oğlan deyil, məzələn səndən. Bizə dənə sual verim sizə, bizə dənə. Amma Megandı o. Yetim. Buyur, brad, eşdik. Kameranı hardan aldınız? Rebreezer olan yerdən. Aa, beş.
Amma bu biz də deyilik. Nə Megandır, nə şeydir, obisidir. Amma sən bizim uşağımızı görmüsən? Elə dedin ki, bu Lətif bizim uşağı görmüsən sən. Sumkadan deməli qazanı çıxardasan. Çıxart qazanı sumkadan. Krokodillərə boş ver, krokodillər boş ver. Gəl. Doldurum içinə qazanın suyu. Qazanın suyu doldursan qazanın içinə. İndi iki seçimin var. Ya içə bilərsən bu kiri suyu, ya da ki tonqal qoyub tonqalda qaynadıb suyu təmizləyə bilərsən. O, quraşdı mənim qazanımı kimsə götürüb. Hə, indi məsələ bilsəm nədir? Mənim bir... qazanım sepdimə görə şey görün içinə baxdı. Abla, abla krokodillər dişlədim. O bir dənə zirehimi də yedi bilə krokodil. Bir balıqları öldürmək olur. Ya, ha, balıqları tutursan. Balıqları nizə ilə tutursan. Nizə lazımdır sənə. Varımda nizə verim. Mən kata ilə kəsdim qara. 3 dənə mağaraya getməliyik oyunu qurtarmaq üçün. Bir mağarada mağara brizer götürürük. İkinci mağarada benzopila götürürük, elektrik mişar. Üçüncü mağarada da şey götürürük, qarmaqlar. Bundan əlavə olaraq yenot var, biz axtardığımız heyvan. Aha. O samolyotun başını tapmışdıq. Aha. Biz orada gecələməliyik, axşam vaxtı onlar çıxırlar, gecə vaxtı çıxırlar. Və imini qarlıqda çıxırlar, mən düz dedim. Bax buradan. Deyirəm kimsə yaman yaxşıca forest videolarına baxıb bax. Sən öl. Oğraşdı, biz buna girməmişdik. Yox. Bəs sən yaşıldı. Girməmişik ki, yaşıldı da. İndi bunu qırmızı eləyirik. Bu taşıl var giririk. Burada. Gəlin. Amma biz burada olmuşuq. Biz burada olmuşuq, yadındadır şey axtaranda, katan axtaranda. Sonra dedi ki, bura qaydarıq, işarə qoyduq, getdik. Bunun içində mişar var, elektrik mişar var. Oy. Hə, və oradan 9-cu mağaraya giriş var. Niyə qırmızı elədim işarəni? Çünki üçə giririk də biz bura. Yaşlıdır da, yaşlı elədiklərimizə giririk. Yox. Ha, ha, düz deyirsən, düz deyirsən. Düz deyirsən, düz deyirsən, düz deyirsən. Gözdə qoy çıxım cəldim. O əvvəlki şey idi. Əvvəl hamısına yaşıl qoyurduq axı. Ay bilə, bu nədir lan? Nə gündədir buralar bilə? Oy bilə, mədə bağırsaq yol deyil əvvəl. Ananın... Bəbəş? Evet, bəbəş diyormuş. Bu divarla düşməkdir, ora getir. Tak millət, saatlar var burada, qəpiklər var. Hanısa, burada hanısa. Şəkil var millət, burada şəkil var. O, oyuncağın saat ayağı, var. Oyuncağın ayağı. Yes, millət, yes. Ay, qolu daha doğrusu, qolu. Qaqalar, dərman var, dərman. Oyuncaq hazır oldu mu? Oyuncaq düzəldi amı. Sən öl, oyuncağı düzəltdik. Nə qəşək. Qaqalar, burada yer var, gəlin bura. Gəlin elə bura. Gedirik də, gözlə hardasan, o tərəfə. Burda, bura, hə. Bilə. Şaşılam, hə, deyirdən şaşıl var. Şaşıl var idi, məncə, bunu deyəsən. Mən nə görməyəm şaşılı? Ha, burada su var. Və çoxlu baş. Çünki mən düşənmərəm, belə mi, son istəyəm? Sən düşənməzsən, yox. Çox qəşək. Aa, mağaradan çıxışdır bu, bildim o aradı. Bu bilsəm aradı, bu gölə gev çıxır, gölə. Bizə göl lazımdır bir dəqiqə. Başqa yer yoxdur axı. Gəl, gəl, var, var, var. Əmin sən göldür, bəlkə yoxdur mən ya. Mən əminəm öz adım kimi ki, ora gölə çıxır. Çünki ha. Suyun altından gedir. Söylə, bu qədər sağa götürə bilirəm. Gəlin, burdan düşüb gedə bilməliyik, aşağı çıx. Kim birinci tullanır? Sən. Siz. Tullan. Nədə tullansın? Bax, bura biz gəlmişik, yadındadır. Çünki buna burada şey yandırmışıq. Bəlkə bizim deyilir. O da ola bilər. Bilək yiyək yoxsa, mən də elə ciddi məkinə. Amma mən nəsə inanmaq istəyirəm ki, bizimdir bura. Qalxa bilməmişik deyə qalıb bura. Hə, təhs gəlmişik. Nəsə var qabaqdan. Aşağı düşmək. Düşək yoxsa? Burad, iki istiqamət var ha, buradan bir istiqamət. Burad, iki istiqamət var buradan. Hardan? Babi, bu yüzədir, suya gedir. Bir də siz getdiyiniz. Siz getdiyinizə nə aydı? Davam elə, davam elə, davam elə. Biz getdiyimiz düz gəlir onda. Davam elə. Oh, suya girir amma. Sür. Uy, bura nə dərində bura?
Çox da deyil. Mən burada elektrik mişar biz elə bil burada ümidi ilə gəlmişəm. Deyəm fikirləş, elə bil biz burada biz düz gedirik. Düz gedirik, qabaqda böyük yer olacaqdır. Qaldı mişarı. Vso. Hoppa, elektrik mişar da bizdə üzə. Vso, indi daha tez şey eləyə bilərik, hər şeyi tikə bilərik. İndi bunlar, burada da passengerslar olacaq yəqin. Doğranmış passengerslar bilə. Birini tapdım, amma o birini bilmirəm. Zaferi. Valla yarısı yox deyə. Çox səliqəli kəsibləri bunu. Tak, mişarın benzinini işlətmə. Prosto bilməm nə qədər göstərir mişarın benzini. Hə, tak qalanda yazıb full. Full qalanı. Və bundan ağac doğramaq çox rahatdır. Bundan əlavə mişarı nə soxduz? Yox, mən şey eləmədim sana. Mənim yəcə can getdi. Qaxçılar uğraşdı. Amma sən də əlində xırıldayan bir şey olsa hamı qaçar səndən. Benzoplan şeydir, benzoplan nə tər benzin doldur. Anam. Necə? Benzoplan, benzoplan benzindir. Bəh, bəh, bəh. Qırmızı necə işıq bilə. Olmayan şeyini doğradım. Amma şey eləyin, adı nədir onun? Yemək yək. Yo, yo. Benzoplan şeyi var, adı nədir onun? Benzini. Yox. Fanarik şey eləyə bilərsiz əliyyətlə. Ha. Onda şey olur. Gir sumkaya. Maraqlı bir şey olur amma lazım deyil. Ya o ancaq mağara edə bilər. Mağara görə qışı qırmızı işıqdır. Tak, burdan 9-cu mağaraya getməli şeyləri tapmaq üçün qarmaqları. İndi dəyək yemək yeməliyik, xəbərim var, doğrudan yemək yeməliyik. Gəl bura, gəl bura, gəl bura, motherfucker. Uy da, havadan babat nətə qoydunsa, davay, doğra dəyək olsun getməyi. Sözü bəbişləri göydə öldürmək istəyirəm. Əb, tabi bəbişlər burda iki dənədir. Biri gey. Hə, göydə öldürmək. Food necə kimi, hə, göydən atıb belə ortadan kəsir tam olan. Hə, burda da sodalar var, sodalar. Oy, mən yavursam. Hanı? O, partlatmaq üçün yer tapdım, bəylər. Partlat, partlat, burad. İstəmirəm, tap partlatmaq hələ ki. İstəmirəm. Diyanın, burada. Buna baxın yerdəki şəkillərə. Mən pis-pis yerə gəlmişəm, çıxa bilmirəm buradan. Tak, göyüm, haradır bura? Qaçın. Elə dedin ki, sıradı yərə. Əndi yerdəy. Sizi bura tökən. Tak millet, ehtiyatda o tapın, qarmaqlar olmalıdır burada. Gözlük və molotov atacağım aşağı. Valla qarmağı deyəsən görürəm. Bir dənə molotov atın bəbələr yansın bizə. Mən elə onu eləyirəm. Eləyirsiniz, elə bil iki dənə aborigindən qorxusuz, uş. İşıq tut. Bəh, işıq yox deyəşim görmürəm. Nə vurdum amma, nə vurdum amma. Allah, ben şu kalanı da birini öldürdüm. Allah, qarmaqlar da burada. Bu nedir, beni kimde döyən? Qarmaqları tapdıq bəbişka ayağın altında. Bəbiş, niye? Sen tuvruf gelip məhsusun opanı. Hayır, hatta buradaki bəbişka. Çok tərbiyyəsi böyüdürlər buna. Dedim da, mağ idi. Ben ne vursan? Ama gəlin burada climbing axe'ı götürün. Hanı? Tamam, Gel götür mağ. Ağa, divara bax. Nə var divarda? Climbing axe, balaca. Oo, qəşək. Bəs salam. O evdə. Sən burdakı pasajları götürməmişsən axı. Götürmüşəm. Götürməm, burda iki dənədir pasajları. Birini götürdüm, birini yox. Amma götürmüşəm. Amma mən təzə götürmüşəm, necə götürdüm? Keçdim, götürdüm də. Yaxşı, götürmüşsən, sonda belə deyim. Adı nədə o pasajın? Abi, bilə, keçdi axı, baxmadım. B3 uyur var səndə. Hə, yox, 9-a. Mən dırmaşdım. Hahahaha
insan olur, bir şey adam. Aynen, çok kayf görsənir. Ha, hara çıxırsınız? Aşağı düşün, eni vurun düşün aşağı. Aa, səhv getdiniz. Ay bile, aborigenler. Arxanda biri var, Mag. Tox yer, gəl bura. Aborigenlərin sən demək qrupları var imiş. Kəşfiyyat qrupu, diversiya qrupu, hansılar ki hücum eləyir əməli başdı. Mən bir fibri edim mən. Ha? Üstümə də ailə gəldi ki, o qaç qorxdum ya. Demədi nəsə? O qaçın qarının oltasından balta ilə qoydum. Aa, batareykam öldü mənim. Burada adasa batareyk olmalıdır məntiqə görə. Yox, taxı məndə batareyka getdim, deyəsən dəyiş. No batareyka. Elə yox, deyirəm burada adasa batareyk olmalıdır da, götürüb dəyişəsən. Yaxşı, götürərəm. Şokolad. Hani? Qədiyə şokolad. Şokolad, şokolad. Hələ ki təmiz söhbət gedir. Balıq var, amur, tutun, yeyin. Hələ ki təmiz söhbət gedir. Davay, qalxdıq. Ay sağ ol, ay sağ ol. Düz evin yanındakı mağaradan çıxdıq indi. Gəlin. Su yuxarı. Bəs ip nə üçün, niyə görən? Öldü? Hə. Daşın suda dayandım, tərpənmədim. Gördük. Aa, aborigenlər. Kənardan. Va, bunda rəngini qırmızı eləyirik ki, olmuşuq buradadan. Ha, yaşıl idi olduqlarımız. Olduqlarımız, ay belə, düz deyirsən. Şo, əsas iki dənə şey, benzapila, bir də qaldı maqa rebrizer tapmaq, ondan sonra demək olar ki, oyunu keçə bilərik. Sonra təklif eləyəm ki, gedək ova, şey, yenot ovuna. Hara etərəm başı? Yox, yox, bizə meşə, gəl arxamıza deyəcəm, bizə meşəlik bəs eləyir. Meşəlik? Haradasan, gəlin bura yuxarı qabağa. Yanında təyərənin baş tərəfdə eləyək da. Cəkin, biz nə gedirik təyərəyə? Şey var burada, isti paltarı düzəltmək üçün bir heyvan var, onu tapa bilmirik, o orada yerləşir ancaq. Nə özəli kurtka yoxdur bu oyunda? Var da, onu düzəltməyə çalışırıq elə. Elə hə? Onun üçün ova gəlmişdə, kurtka düzəltmək üçün. Dedim də, samolyotun başı burada. Burada ev yox, ev gələk eləyəm. Gəl, təyərənin içində girəyin, orada alov var idi, sinəyin. Gözdə, mənim enerjim yoxdur, çatamıram sizə. Vay, buz bağladım, buz bağladım, uğraşdı. Sən öl. Qulaqlarım qopdu, düşdü. Tapança gə götür, Mag. Gözdə, bu qızım biraz. Götdüm. Yaxşı, Mag bunu qərara gəldi, timə. Şeydir, Mag hər şey qoydu, qərara. Bütün çöplərimi xərclədim, qaldı odunlar, odunlar sizdik, sağ olun. Mag hardan tapın o paltarı? Qaqa, bu tənəm buradadır. Bət qoymuşam burada 4 dənə, gəlin. Qabağındadır, babaş. Bu? Yox, babun içində tapdım, əmən. Hə, plot uniform. Aa, ikiniz də pilot formasındasınız bir dəqiqə. Deməsi qara gedir. Gedək odun yığaq da yəni. Yox, qara sumkadadır. Gedəyim, odun yığaq. Yığaq. Gedək yığaq. Aa, bir dəqiqə bizim benzə planımız var, elə qıras tez işgəyərik onu. Aa, düz deyirik. Sən öl. Oy, maşallah. Bir də fərq olmadı. Oldu fərqi, çox özdə. Aa, var e, tərpənməlisən. Bir yerdə dayanandı getmir. Hə, hə, tərpənməlisən, düz deyib. Tərpənsən 2 saniyə içində düzəldir. Çox bad temadır, sən öl.
Ay, fişə qutardı. Nə tez olur? Tarpanada dərcə tez olur. Hə. Bu ilə yəni, sonra bir dənə ağaltı kəstim ki, donuram. Əfsə elə, kəstiyimiz ağaçdan bəhsdən. Ağac yerləşdirəmirəm, əta. Niyə? Nəmin, bir boyun çatmır yaqın. Ay, yox, biraz aralı uzaqdan vur. Aha. Bir uzaqdan. Canan seviləyək, mən gedim. Ooo, nə bomba paltardı üstündəki. Aa, təbri... Aha. Sev eləmək olmur, hə? Yoxdur, yer sev eləmək üçün. Var, gəl. Harada? Ciddi. Ay, nə harıqdır. Niyə içəmirəm bu suyu? Biraz əyil. Çünki mən götümü yudum incinə orada. Və sən adamın onu gördü. Məncə ondan sonra sən də içməzsən. Aha, amma qaban səhsə işitdim. Oyunun upakovqasına yaddan çıxarıb qoymuyor var, Irak. Hə, başqa tərəflərə gedək tamınızda, yoxsa... Abi, jamburginlər də gəlmir, əvvəllər daha çox gəlir jamburginlər. Məgər, amma bəyək gizlənmişik onların əlindən. Valla azdılar. Yədə, mən belə şey deyim, düzünə getdim, lap düzünə. Heç nə də yoxdur. Deyirəm, xəritən gəlin soluna gedən. Yəni, ancaq qar. Oğraşdı, mən burada su var, su ilə gedəcəm. Gödə! Rakun, sən öl! Sən öl, Rakun! Moddan çözün öl, harada? Oğraşdı, Rakun! Hanı? Sən öl, yes! Yes! Gitti ya o! İti oxşurdu, onsu da. Rakunun başını göstərim mənə, yoxsa inanmaram. Get, tap. Gözdə. Maqarda tapdın. İşim rəqamı. Nətər, denə məndir. Paltar düzəltdin. Yep. Nətər düzəltdin, denə görüm. Bir dənə rakunla. Baxım. Təkcə rakunu. Bah. Oh yeah. Aborigenlər gəldi. Ay bilə, rakun dərsin şeylə, aborigenin göt dərsinə nəvəz eləmək olmur. Deyək, mən niyə geyinəmirəm bəs? Ah, nəhəng istəmirsiniz bəylər? Meşədə nəhəng gəzir. Bizə dəqiq, mən siz başlamın, gözləyin. Mən öncə başladım. Of, oy, dondu oyun. Səbdəm, bir ən sual verəm, sən niyə söhüşüz video eləməyə çalışdın? Yadında da vaxt var idi kanalda. Vaxt var idi kanalda söhüşün bir qəpi idi, hə, prosta öldürdük. Prosta Afrika, kütləni artırmaq üçün, izləyici kütləni. Nə baş verir, deyiyorum. Tapdım! Bellədin? Yox, belləyəmirəm, uzaq. Daha şəhələ, bıraxma onu. Özdə bilet. İldə ayda bir dəfə görsənir. Atağa, bilmirəm, öldürdüm. Öldürdüm. Dinamit atamıq nədir? Təhsəbə gətirib çox sevinirsən, tullanırsan, üstündə partlayır da. Əfsə o bilet, mən də isti paltarı hazırlayıram, gözləyirəm. Şükür ə. Şükür, gözdə hana, bunun başını da aparacam özümdən. Axırca kasıblıqdan çıxın, hə? Hani, bunun başı hara getdi? Bunun başını bilət özümdən o bir sevə aparacam, hana. Rakun, dayan, bir dənə rakun lazımdır, iki dənə parça lazımdır, iki dənə rot lazımdır, bir dənə doşan poxu lazımdır. 4 dənə qaban amıqı lazımdır. Qabanlar da deyir. Haa, nəhayət. Yes.
Yes, equip. Всё, бля. Часып. Хош гәлдин арамыза. Təşəkkürlər, öpürəm və düz deyirsən, sümüklərim, amma sümükləri yığmışam. Hə, bu arada nə oxumuşam? Deməli, bone armor, bone armor. Sənə 40% qoruma verir, 40 HP-ı da. Amma bu creep armor 150 HP verir. Bəs şey, yaşıl? Yaşıl elə demək olar ki, çox vermir, 10-20 verir. Yəni, oyunda creepy-dən sonra ən güclü şeydir, bone armordur. Bone da 150 verir. 40 verir, o birisi də 150.